Salmon hətmoraslar matris mövzusundan sonra biz artıq determinant mövzusuna keçirik və bu mövzunun ilk dərsində yəni hətmoraslar. Determinant nə deməkdir? Ümumiyyətlə, ilk növbədə gəlin ən sadə disturdan başlayaq. 2 ikili matrisin determinantı. Gördüyünüz kimi A matrisi A, B, C, D elementlərindən ibarətdir. A modulda A-nın determinantı deməkdir. Distur A vurulsun, D çıxılsın, B vurulsun, C-dir. Bu qədər asan hörmət morasılar. Bizdən A-nın determinantını soruşur. Gəlin, hesablayıq. Gördüyünüz kimi, disturu tətbiq edirik sadəcə. 1 vurulsun, 2 çıxılsın, mənfi 1 vurulsun, 3. Yəni, 3 vurulsun, mənfi 1. Mənfi ilə mənfi müsbət olacaq. 1 vurur 2, 2-dir. 2 üstə gəlir, 3, cavab 5. Bu qədər asan hörmət morasılar. Amma təbii ki, bu mövzunun çətin misalları da olacaq. Bunu mən sizə izah edəcəm növbəti videolarda, eləcə də bu videoda. Məsələn, bu misal elə də asan deyil. Burada gördüyünüz kimi 2004, 2002, 2003, 2001 verilib. Matrisin determinansını soruşur. Təbii ki, distur bilirsiniz, 2004 vurulsun 2002, çıxılsın 2003, vurur 2001. Həmin marslar, gəlin 2004-ə T deyək. Və daha sonra artıq hərəsinin əvəzinə T yazıq. T vurulsun 2002, T çıxılsın 2 yazırıq. T çıx 2, çıxılsın. T çıxılsın. 2003, T çıxılsın 1-dir. 2001, T çıxılsın 3-dür. İndi isə möhtəzən açırıq. T vurulsun, T çıxılsın 2. T kvadrat çıxılsın 2, T çıxılsın, möhtəzən açırıq. T kvadrat çıx 3, T çıxılsın, T üstə gəl 3, bərabərdir. Möhtəzən açırıq. T kvadrat çıxılsın 2, T çıx, T kvadrat. Mənfi olduğuna görə möhtəzən qabanı bütün işarələr dəyişir. Üstə gəl 3, T üstə gəl, T üstə çıxılsın 3, bərabərdir. T kvadrat və mənfi T kvadrat ixtisar etdi. Mənfi 2T, üstə gəl 3T, üstə gəl T. 2T-dir və çıxılsın 3. Biz T-yə 2004 demişdik. Yazırıq 2, vurulsun 2004, çıx 3, bərabərdir. 2004 vurulsun 2, 4008, çıxılsın 3, 4005. Bu qədər asan. Keçdik. Növbəti misal. Yəni, belə böyük ədədlər veriləndə sadəcə T deyərək artıq misalı həll edərik. İstənilən ədədə T deyə bilərik. Bu dərsin sonuncu belə kağız artır. Və burada son sual. Gördünüz kimi, A matrisində 3-3-lü matrisin determinantı. A matrisində 9 dənə element verilib, 3 isə də ona görə də A, B, S, X, Y, Z, M, N, P. A-nın determinantını tanımaq üçün burada ilk 2 gördüyünüz kimi sətirdə və sütunda, yəni A, B, S, X, Y, Z-ni köçürdürük aşağı və daha sonra Z-ni vururuq B-yə, M-ə, üstə gəl. Daha sonra gəlir burada yazım, Z vurulsun, B vur, M. Üstə gəl, C vurulsun, N vur, X. Üstə gəl, daha sonra P vurulsun, Y vur, A. Çıxılsın. Bu ədədlər vurulub toplanandan sonra artıq buradakilərin çıxılır, yəni diaqonal istiqamətində vururuq. X vurulsun, B vur, P. Təbii ki, burada bir möhtəzi olacaq. Üstə gəl. A vurulsun, N vur, Z. Və M vurulsun, Y vur, S. Hörmət maraqlılar, buna aid bir misal var. Gəlin, burada tətbiq edək.
Gördüğünüz gibi 3, 2, 3, 1, mənfi 2, mənfi 1, mənfi 2, 4, 2 determinantını soruşur. İlk iki sətirdə və sütunda gördüyünüz kimi üçüncü, daha doğrusu üçüncü sətirdən başqa ilk iki sətri köçürdürüm bura. 3, 2, 3, 1, mənfi 2, mənfi 1. Vururuq və topluyuruq. Gördüyünüz kimi mənfi 1 vurulsun, 2 vurulsun, mənfi 2, 4'tü. 3 vurulsun, 4 vurulsun, 1, 12'dir. 2 vurulsun, mənfi 2 vurulsun, 3, mənfi 12'dir. Ve artık çıxırıq. Burada 1 vurulsun, 2 vurulsun, 2, 4'tü. Burada mühtəzən olacaq, üstə gəl. 3 vurulsun, 4 vurulsun, mənfi 1, mənfi 12'dir. 2 vurulsun, mənfi 2 vurulsun, 3, 12'dir. Yazırıq 12. Mehmet Muraslar burada 12 ve mənfi 12 ixtisar edir. Eləcə də burada mənfi 12 ile müsbət 12 ixtisar edir. Mötərizənin içində. Qaldı 4 çıxılsın 4, bu da 0. Determinant 0'a bərabərdir. Mehmet Muraslar bu kadar asanlıydı. Determinant mövzusunun ən sadə misallarını bəlkə də həll etdi. Bundan sonra daha çətin, bundan sonra ümumiyyətlə çətin misallar olacaq, çətin distorlar. K-faktoru isə izah edəcəm ikinci dərsdə və biz ikinci dərsdə sizinlə görüşəcəyik, hörmətli dostlar. Hələlik.